Bismillahirrahmanirrahim. Əziz, hörmətli qardaşlar, bacılar, bu günləri biz mənim ifamda olan gözəl bir ilahi, Ağam Hüseyn adlı ilahinin son çəkilişlərindəyik. Artıq gördüyünüz kimi çəkilişlərimizə başlamışıq. İnşallah bu son çəkilişimiz də uğurlu keçsin və tezliklə bu gözəl klipi sizlərə təqdim edək. Allah rəhimlidir. Allahın rəhməti sizin üzərinizə olsun. Çox sağ olun, təşəkkür edirik.